Hanımlar, belə bir iki gözəl super kutkalarımız gəlib, hər ikisi də 200'lüdür. Gəlin, bax, izləyək belə bir üzü, boz grafit rəng tonunda, şalvar üstü, gözəl, yüp yüngül, incə, içi dəvə yunu sırıqlı, kök göstərməyən modellərdir. 42-50 ölçü aralığında bir üzü, belə sırıqlı və digər üzü isə belə bir mat plaşovka, düz saya, bax, belə gözəl kurtkalarımız gəlib. Uzunluq diz üstü uzunluqdadır. Gündəliyə seçim edə bilərsiniz. Hər yerə gündəlik iş yolu. Növbəti rəngi də baxın belə bir qri rəngidir. Sırıqlı üzü. Digər üzü isə qara rəngidir. Hər birinizi podiuma dəvət edirik. Buyurun, gəlin. Hanımlar, sizə ən sevilən gödəkçələrimizi təqdim edəcəm. Norka yaxalı, Türkiyə norkasından belə bir gözəl sırıqlı modelimiz var ki, çox sevilir butikimizdə orta yaş xanımlarımız tərəfindən. 200'lüdür bu gözəllik. Bir üzü belə bir Dior sırıqlarıyla, digər üzü isə sadə belə bir gözəl sırıqlarla. Baxın, belə bir sadə gözəllikdir. Ətək üstündən, şalvar üstündən rahat şəkildə istifadə edə bilərsiniz. Ən sevilən gödəkçələrimizdir. Və digəri də axqara. Bir üzü qara Dior sırığı ilə, ikinci üzü isə bax belə sadə bəyaz norka yaxayla. İndi istəyirəm sizə içini göstərim ki, açılan zaman siz belə deyim ki, görəsiz ki, nazik sırıqladı və kök göstərməyən, belə deyərdim ki, incə tutan xanımlarımızın ən çox istədiyi bir, belə deyərdim, aktual bugünün istəyidir kurtka mövzusundaki. Kurtka giyinən zaman dolu göstərməsin, zaten böyük ölçülü xanımlarımız üçündür. Və bu da o modellərdəndir ki, hansı ki, kök göstərməyən ən dəbli gödəkçələrimizdir. Daha yaxından görməyə hamınızı butikimizə dəvət edirik.